Bugün bir grup qazi Əmək və Əhali Sosial Müdafiəsi Nazirinin qarşısında etiraz aksiyası keçirib. Unikal xəbər verir ki, qazilərdən biri qapının açılmasını tələb edib. Daha sonra o, nazirliyin giriş qapısını təpiklə sındırıb. Bundan sonra qazinin ürəyi gedib. İlkin məlumata görə, qazilə 50 təyinatının olmaması, əksər hallarda imtina cavabı almaları, əyanı müayənə aparılmamasından komissiya geç çağırılmalarına şikayət edirlər.